44 günlük vətən savaşında bizlərə qələbə sevincini yaşadan şəhidlərimizi sizlərə tanıtmağa davam edirik. Bu dəfə isə Şəhriyar İsmailzadənin xatirə lövhəsinin açılışında iştirak etdik. 7 iyul 1994-cü ildə dünyaya gələn İsmailzadə Şəhriyar sadə zəhmətkeş ailədə böyüyüb. Hac Qəhrəmanlıq qəsəbəsində 12 nömrəli tam orta məktəbi bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanıb. Həqiqi hərbi xidmətə başa vurduqdan sonra isə ailəsinin yanına qayıdıb. Şəhriyarı, yaxınları və dostları vətənpərvər, mərd və cəsur kimi tanıyıblar. 27 sentyabr 2020-ci il tarixində 2-ci Qarabağ müharibəsi başlayanda könüllü olaraq torpaqlarımızın azad edilməsi uğrunda gedən döyüşlərə qatılıb. Zəngilan, Qubadlı, Füzuli, Şuşa şəhərinin alınmasında qəhrəmancasına döyüşüb. Şuşa uğrunda gedən qanlı döyüşlərdə şəhadətə yüksəlib. Tədbirdə şəhər icra hakimiyyətinin nümayəndələri, hərbi komissarlıq nümayəndəsi, şəhid ailələri, qazilər və şəhər ictimaiyyəti iştirak etdi və ruhuna dualar oxudu. Tədbirdən sonra isə şəhidimizin ailəsi ilə həmsöhbət olduq. Şəhidimizin atası şəhidliyin uca bir zirvə olduğunu və oğlunun onların başını uca etdiyini və şəhid atası olaraq fəxr hissi keçirdiyini bildirdi. Biz də Kanal 13 olaraq şəhidlərimizə Allahdan rəhmət, ailələrinə isə səbir diləyirik. Allah rəhmət eləsin. Yəni, 44 gün müharibədə bir yerdə olmuşuq. Yəni, çörəyimiz, suyumuz bir oğul. Yəni, elə bir oğla yetişdirdiklər üçün çox sağ olsun. Yəni, onlara minnətdaram, əllərini öpürəm. Yəni, burada iştirak edən bütün şəhidin ailəsinə, şəhidin döyüş yoldaşlarına, qazilərə, şəhər ictimaiyyətinə, icra hökumətinin nümayəndələrinə hər kəsə təşəkkürümü bildirirəm. Bütün şəhid ailələrinə təşəkkürümü bildirirəm. Şəhliyarsız bir doğum günüdür, amma ən böyük təsəvvürdür ki, Şəhliyar və Şəhliyar kimi qəhrəmanlarımız öz canlarından vətən torpağı uğrunda keçdilər. Və bu günü bu zəfəri bizə yaşatdılar. Təsəllimiz budur. Məsələn, budur ki, heç kimin çatmadığı ən ali bir məqam, bəlkə də hamı üçün arzu olacaq bir ali məqama, şəhidlik məqamına, şəhərə qəhrəmanlıqla yüksək. Məkanları cənnət olsun, nur içində yatsınlar. Qələbə sevincini bizə yaşadan bütün şəhidlərimizin ruhu qarşısına baş əyirik. Mən bayaq Şəhidlər Xiyabanında da çıxışımda qeyd etdiyim kimi, şəhidlərimiz necə qəhrəmandılarsa, onların valideynləri belə qəhrəmandılar. Nə qədər acı çəksələr də, məğrurdurlar, qürurdurlar, başlarını dik tuturlar. Bəli, bugün biz Şəhriyarın doğum gününü onsuz qeyd etməyimiz təbii ki kədərlidir, amma qürurluyuq ki, daha bir gəncimiz vətənin müqəddəsliyi uğrunda canını fəda edərək şəhidlik zirvəsinə uzanmışdır. Şəhidlər haqqında o qədər söz var deməli. Şəhriyar babamızın sözləri ən yaxşısına layiq olan sözləri bir onun döyüş yoldaşları dedi. Şəhriyar çox vətənpərvər, çox ailə canlı, ata canlı, ana canlı, mehriban bir uşaq idi. Şəhriyar yoldaşları dediyi kimi vətənpərvər, çalışqan, döyüşkən bir uşaq idi. Nə deyim, mən şərəf duyuram bu günləri, babamın cənnətdə olan doğum günü ilə belə bir möhtəşəm yoldaşları ilə onu bilirik ki, onlar məsələn, bizim boş-boşuna şəhid olmadılar, onlar qələbəmiz var. Elə bilirsiniz ki, şəhid atası, nə bilim vallaha, həm biraz adamı qəmgin eləyir, kədərləndirir, həm də başını uzadan uza eləyir. Bilindir ki, gündə mən o qədər özümü gümrah, o qədər uza hiss elədim ki, doğrudan da millətimiz yəni, öz bir-birinin qaydına qalır. Vətən sağ olsun. Təbrik edirəm balamın ad günü. Həməşə öyüdə təbrik edirdik, indi cənnətdə təbrik edirik. O dünyasını versin Allah. Allah pizəzimizin də canını salamat eləsin. Allah o dünyalarını versin, bütün balalarımızın. Cənnət məkan olsun.